Gəldik, özü də başqa cürə gəldik. Yüksək enerji ilə yenə də axşam çağı evinizdə biz qonağıq. Çağırılmamış qonaq, belə deyirlər, nə bilim, niyə çağırılmamış, hamı bizi arzulayır, hamı bizi istəyir ki, gəlsinlər yenə də oğlu ilə bir yerdə bizi şənləndirsinlər, gözəl əyləncə təqdim etsinlər. Axşamınız xeyr olsun dostlar, necəsiz? Yaxşıdırlar, əladırlar. Həmşək kimi, yaxşıdır. Bugün həftənin üçüncü günüdür, biz isə ikinci həftədir ki, efirdəyik. Bugünün qonaqları ürək saçandılar. Sevda xanım, Azad bəy və cin. Cin demişkən də gərək bismillah deyək. Bismillah, bismillah. Bugün studiyamız par-par yanacaq. Onların işıqları saçacaq. Nur saçacaq, Bartu. Akşına bax. Gördüyün ata? Nə? Akşın bugün Türk sazı ilə. Ay maşallah, görsən necə açılışı? Türk sazı ilə, ha? Görsən necə açılışı? Gördün o milli sazında, mahir ifasında, Türk udunda, bütün çalgılarda... Yavaş yavaş hamısını eşitəsən. Akşın elə belə oğul deyil, ona görə yanımda saxlamışam, ay Bartı. Elə belə adam mənim yanımda olmaz. Akşın yaxşı insan. Haradan bilirsən yaxşı? Təzə-təzə demə, tərifləmə onu. Yo, yo, mən ondan çoxdan tanışam. Oha, neçə illərdir sən? Sən xəbərin yoxdur. Demişəm o məsələ, əlin qoydur. Sən yaxşı bəs, əlin qoydur. Dərkizə də deyibsə, əlin qoydur. Sən dəfə deymişdən, hələ sosial şəbəkələrdə də paylaşmışdılar. Ha, rekord oldu. Bugün kimlərin adı günüdür? Təbrik eləyəcəyik Bartu ilə bir yerdə. Ekrana gətirəcək siz şəkilləri. Albomdan da götürə bilərlər də. Və yaxud da ad günüdürsə, elə ad günüdür olanı da çəkərlər. Kimlərin ad günüdür? Bütün övladlarınızın, nənələrinizin, babalarınızın. Qaynatanası, qaynananızın. Ata ilə ananı da yaddan çıxartmayaq. Onların ad günüdürsə, şəkilini göndəririk bizim WhatsApp nömrəsinə, biz də efirə gətiririk. Hamısını da təbrik edirik. Sənlə yola gedirmə cəmi? O nəcə oğlandır? O da yaxşı oğlandır. Əsas işimiz bundan keçir. Bu nə deyir? Orxan reklamları. Orxan reklamları deyir, anonsları deyir, şey deyir bizə orada. Adı anonsları da deyir. Bunları tanıyırsınız, görürsünüz. Azərbaycanda xanım operatorlar azdır. Bir dənəsi bu xanımdır. Adını bilirsən? Atan kimi sən adlarını heç mən çoxsun tanımıram. Ya adları elə sifətdən bilirəm. O, bizi gətirəni tanıyırsan, şəkili. Başında bir tük qalmayıb. O da gözəldir. Arzu xanımdır. Yox, komandamızın hamısı gözəldir. Gözəldir, hamı. Səsdən tutmuş, turaldır, Akşin ansambılıdır. Hamınız bizim əziyyətimizi çəkən o xanım, bir gözəl xanım var. Bütün günü buralar əlində tər-tər təmizləyir. Sağ olsun. Dostlar, başlayaq. Gecəmizə başlayaq. Burun. Burun da var. Nə burun? Kim burunun görüntüsündən narazısa da, burunun şəkilini bir qarşıdan bir yandan çəkib bizə göndərir WhatsApp nömrəsinə və bizim dəyərli həkimiz Qumru xanım əməliyyət edir. Qumru xanım artıq seçdi də kimi eləyir? Hə, kesin dəfə seçdi. Bu yaxınlarda əməliyyət, qips məsələsi burada sunacaq. Və dəvət edək. Bismillah, bismillah. Bismillah. Cin gəlir, dostlar. Deyir, ata onun adı doğrudan cindir. Dedim, gələndə özündən soruşarsan. Gözəl bir ifası ilə giriş edir. Əyləncəmiz? Cin. Əyləncəmiz cin nədir? Cin gəlir də. Əyləncəmiz başladı. Onu demək istəyəm. Cin, yox bir. Cin gəlir də. Cin gəlir, yaxşı. Xoş gəldiniz. Ceyhun. Sağ olun, çox sağ olun. Bu mövsümlə oğlumla başlamışıq aparcılıq etməyə. Bayaq dedi ki, Ceyhunun bu mahnısına qulaq asmışam, mən dinləmişəm. Laf gəzər, laf gəzər. Bu neçənci ildə yazılmışdı bu mahnı? Soruşdu özünlə. Sən neçə yaşın var? Mənim 17 yaşım. 17, 13 yaşın olanda bu mahnı. Hə, deyirəm, uşaq vaxtıdır. Bəli, 10 ildə artıq, 10 ildən də çox. 3 yaş olanda? Yox, 17 yaşım var, 14 il bundan qabaq. 3 yaş olanda da 3 yaş. 3 yaş. 13 nədir? 3 yaş olanda. 3 yaşın olanda. Vay, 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 vay. Ceyhun, bu sənin vizit kartında. Bəli. Bu sənin vizit, çox super. Tərzi görürsən, maraqlıdır. Bir də sizdən soruşmaq istəyirdim, adınız niyə cindir? Onun köhnə tarixləsi var. Uşaq idi, da o vaxt. Sən dediyin cin deyil bu. O vaxt uşaq idi, ona görə. Sən uşaq idin o vaxt. Deməli, məhlədən gəlir bu ad. Həmişə gözlənilməz yerlərdən həmişə peyda olurdum. Ona görə də mənə məhlədən cin deyirdilər. Elə cin, elə də... O ləqəbi saxladım. Bayaq cin dedi, bismillah elə də, o cindən deyil. Nə bismillah? Mən elə bildim, Aladindəki cindən. Aladindəki cindir, yox, eləsi deyil. Yox, o cindən deyil. Xoş gəlmişsiniz, Ceyhun. Təşəkkür, təşəkkür. Xoş oldu, gözəl bir ifa ilə giriş etdiniz. Bu cürə ifasıları biz efirə dəvət etdik. Universitetdə uşaqlar nə deyirdi bugün? Mənə yolda deyir.
Deyirlər ki, bugün qonaqları çox gözəldir. Bizim sevdiyimiz qonaqlardan biridir. Aha. Ona görə istəyərdim ki, bizi də çağırardı. Tamaşaçı qismində əyləşsinlər. Amma mən dedim ki, ata burada əyləşməyə yer yaratmayıb. Yəqin ki, burada bir yer yaradarıq. Burada, bir yerdə. Bunu, yaxud da burada, haradasa. Yaxud da buralarda bir yerdə. Tamaşaçı qismində əyləşsinlər. Tamaşaçı alqışı da gözəldir. Onlara stimul verir müğənnilərə. Təbət edək, digər, sən bu Ceyhunun yəni mahnıları müasir mi? Sən niyə oynamırsan belə qəşəng? Atan necə görürsən oynayır? Görəsən oynaya bilirsən, qoza kişilər kimi oynayırsan. Ay, axına, qoza kişilər kimi. O havalar o cürə, Ceyhunun havası başqadır. İndi nə olacaq növbəti ifaçı? İndi gözlə növbəti qonağı mən təqdim. Yaxşı təqdim elə. İndi isə gəlir gözəl nəğməsi ilə Sevda xanım. Sevda Yahyayeva gəlir. Deyir ata, Yahyayeva mən deyə bilməyəcəm, xanım deyəcəm. Dedim, yaxşı, dalını mən düzüb qoşacam. Sevda Yahyayeva, bax, o gözəl xanım odur. Xoş gəlmişsiniz. Xoş gördük, xoş gördük, Zəhur. Səni, qonaqları, artıq siz ikinizsiz, maşallah, Allah saxlasın. Təbrik edirəm yeri gəlmişkən. Sizi kimi müğənni o, yox, istəməzsiniz. Atası istəməz, yoxsa qızı... Əslində, bu çox çətin peşədir deyə istəmərəm, amma gözəl peşədir. Hər kəsi salamlayıram. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Ata xəbərim var, Sevda xanıma o zaman deyirlər. O zaman, hansı Sevda xanım o zaman? O zaman. Bu xanımdır, məni tanış edir. Dünənki uşaq mənə başa salır ki, bu o Sevda xanımdır. Əyləşin Sevda xanım, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Geyiniz də superdir. Siz get-gedə daha da yenə gözəlləşirsiniz. Təşəkkür edirəm. Çalışıram ki, çəkimi atım. Artıq atmışam. Özü yaxşı ocağa düşdünüz. Deməli, həyat yoldaşınız da yaxşıdır ki, siz də bu cürə gözəl təravətli qalmışsınız. Təşəkkür edirəm, düzdür. Niyə bu mahnı oxudunuz ki? Bu mahnı, deməli, bu mahnının artıq 17 yaşı var. Bu mənim ilk mahnım idi. Sənlə yaşı. Eyni, doğrudan. 17 yaşı var da. 17, bəli. 17 yaşı var mahnının. Mən istədim ki, artıq yeni gənclər bu mahnını eşitsin. Çünki 17 ildən sonra yeni aranjman etdirdim ki, indiki gənclər ona eşitsin. Yeni nəfəs verdim, bilmirəm. Gözəl deyil. İnstagramda da bu yaxınlara şəkil və baxdım. Yeni fotosesiya elədim. Saçın da belə. Mən dedim, elə geyinsin, gəlsin o saçı. Amma o da çətindir, hər dəfə alınmır. Hə, o fotosesiya üçün idi, o bir obraz idi. Gözəl. Təşəkkür edirəm. Dəvət edək digər nəğməli qonağımızı. Azad Şabanov gəlir. Dostumuz gözəl nəğməsi ilə o da bir partlayış edəcək. Xoş gəlib. Bugün gözəl müğənnilərimizin sayəsində efirimiz daha maraqlı olacaq. Rok tərzində bir ifa təqdim etdin Azad. Təzə ifalarındandır bu. Bu, hə, yeni ifadır. Yeni deyəndə ki, arası 1-6-7 ay olar. Kefin necədir? Şükür, hər şey yaxşıdır. Dəyişməmişsiniz? Yox, dəyişmişik. Hə? Arıqlıyım. O vaxt gördüyüm elə azaddır. Mən gördüyüm vaxtları deyirəm. Ha, onda lap çoxdan olub. Lap çoxdan olub. Cün bilir. Belə qəşəkdir. Gəlin, əyləşin. Siz də xoş gəlmişsiniz, Azad. Xoş gününüz olsun. Azadın hansı mahnısı bu dəqiqə ən çox? O, əyləşin burada. Sevilir tamaşaçılar tərəfindən. Elə bu. Bu. Son günlər daha çox sevildi bu ifa doğrudan da. Bəs o vaxtlar ki, məsələn, hamısı öz vizit kartını oxudu. Bəs sizdə vizit kart? Məndə vizit kartı oldu Vagif Gərəzadənin vaxtıkən də 96-da Aygün Kazımovanın oxuduğu Qari Qaza. O vizit kartı oldu. Neçə ildə azad? Ondan sonra çıxdı Torka Staboy və s. Neçə ildə sənətdəsiniz? Valla, bu biraz belə sualdır. Çünki bana dedi ki, 12 il bundan qabaq, 17 il bundan qabaq oxuduqların mahnılardır. 20 ildir. Hətta 20 ildir. 2004, 2024, bəli. Bir 20 il olar da? 20 il olar, amma şəxsən mən biraz başqa cür münasibət bəsləyirəm də bunu. Məsəl üçün, oxuduğum mahnıları tam olaraq başa düşəndə, ifa tərzini artıq tamaşaçıya çatdıra biləndə. Staj orada hesab olunur. Mənim üçün, şəxsən özüm üçün staj ondan hesab olunur. Amma ümumi götürsək, yəni ki, səhnədə çıxış edirəm 2002-dən, 2002-2001-dən. Şanslı müğənnisiniz, Azad? Şükür. Şans gətirməsə də şükür edirəm. Niyə şansın? Hər şey alad. Superdir. Hər şey alad. Əsas odur ki, sevgi var. Müğənni var ki, qardaş, efirdə, məsələn, radio efirində mən neçə illərdir, 27 ildir radio efirindəyəm. Müğənninin mahnısını veririk efirə. Onu bilmirsən ki, hansı müğənni oxuyur. Məsələn, Ceyhunla, Sevda xanımla, sizdən mahnına eşidəndə bilirsən ki, budur. 100 müğənni içindən seçmək olur səs o havası. Mikrofona. İndi müğənni də çoxdur, Xızaur. İndi həddindən artıq çoxdur. Ona görə belə seçmək çətin olur. Amma ən əsası odur ki, siz xoşbəxt. Mən özümü xoşbəxt hiss edirəm və şanslı müğənni hiss edirəm ki, 20 il səhnədə qalmaq çox çətin məsələdir. Çalışıram ki,
öz yerimdə qalım. Çünki mən səhnədə olmağı çox sevirəm, mahnı oxumağı çox sevirəm. Ümumiyyətlə, uşaqlıqdan mənim həmişə arzum olub ki, mən müğənni olmaq istəyirəm. Və bu günləri çox şükür ki, belə uğurlu müğənni özümü hesab edirəm. Ki insanların sevgisini görürəm, hiss eləyirəm. Bu məni daha da xoşbəxt eləyir. Bayaq Ceyhundan soruşdum. Ceyhun dedi, təzə mahnılarım yoxdur hələ. Ceyhun, sən yayda istirahət etdin, indi artıq yeni mövsümə də biz də başlamışıq. Gərək sizlər də yeni-yeni ifalar təqdim edəsiniz. Bir daha hər kəs. Yoxsa arxayınsınız mahnılarımızda. Bu mahnılarımız tutarlıdır, sevilir. Axşamınız xeyir olsun bir daha. Bayaq demədin axşamınız. Qoşulan insanlara, tamaşaçılara axşamınız xeyir təzə deyirəm. Qoşulanlara. Təzə qoşulan tamaşaçılara. Yeni mahnım yaxınlarda inşallah olacaq. Yayı istirahət eləmişəm, söz yox, bəli. Yay, yəni məni izləyən, ümumiyyətlə dinləyən insanlar başa düşür ki, mən sırf yay havasında olan bir müğənniyəm. Mənim mahnılarım çoxsu, belə deyək də, günəşlə bağlıdır. Yəni, xoş əhval-ruhiyyə, qəmgin mahnılara çox nadir hallarda müraciət edirəm. Bu yaxınlarda yeni bir mahnım gələcək. Mən ümid edirəm ki, mən mahnılarımı gözləyən insanlar deyək, qiymətləndirəcək və xoşlarına gələcək. Aydındır. Sevda xanım, insanlar ümumiyyətlə efir adamların, efirdə olan insanların şəxsi həyatında çox maraqlanırlar. Amma bu nə qədər düzgündür bilmirəm. Bir şey deyim ki, elə faktlar var ki, o gizli faktlardır. O faktları çoxlarımız bilmirik. Məsələn, Sevda xanımla biz neçə illər dostlar, dostuq, Azad. Mənim hətta bir çətin vaxtlarımda o mənə zəng edib, mənə təsəlli verib. Onu heç vaxt mən yaddan çıxarmaram. Amma Sevda xanım haqqında Bartov bir rubrika təqdim edir. O rubrikada ilk olaraq sizsiz qonaq olaraq. Burada nə olacaq? Deməli, bizim çox bilmiş bir şəxsimiz var. Ona sual verəcəyik Sevda xanım haqqında. O açıb tökəcək Sevda Yahyayev haqqında məlumatları. Razısınız buna? Bəli. Onda mikrofonun birini verin mənə buradan, xahiş edirəm. Aç onu, həmin proqramı aç, aç proqramı. Mənim üçün də maraqlıdır. Çox bilmiş dadı. Ha, çox bilmiş. Sevda Yahyayev haqqında xahiş edərdim, bizə məlumat verəsiz. Kimdir və bilmədiyimiz hansı faktlar var onun haqqında? Sevda Yahyayeva, Azərbaycan. Sevda Yahyayeva evlidir və iki qızı var. Dünyada elə bir yeri qalmayıb ki, o getməsin. Həyat yoldaşı Sevda ilə tanış olmamışdan əvvəl o qədər kitab oxuyurdu ki, heç vaxt başını qaldırıb bir qıza belə baxmayıb. Toyunda ən az pul yazan aparıcı Zaur Kemal olub və Sevda onu ən çox sevdiyi aparıcı kimi tanıyır. Bir qadın müğənni tədbirə gəlməli idi. Lakin zəhərləndiyi üçün gələ bilməyib, Sevda da deyib ki, yaxşı ki o gəlmədi, tək qadın müğənni mənəm. Sevda ən çox pomidorlu yumurta yeməyi sevir. Bəzən yastığını qucaqlayıb qəmlənir. Onun saçları seyrək olduğu üçün parik taxır. Sevda Yahyayevanın atası hərbiçidir və bu səbəbdən Sevda xanım əmr etməyi sevir. Həm də İsrail Məmmədovun fanatıdır. Sevda, biləsən. Ha? Özüm haqqında. Olan faktlardır, Sevda xanım, yoxsa yanlış? Parik taxmağına taxmıram. Hal-hazırda heç saçımda qaynaq da yoxdur. Düzdür, parik taxırdım. Taxmışam da, çünki parik artistlər üçündür. Amma hal-hazırda mənim saçımda heç qaynaq belə yoxdur. Öz saçlarımdır. Bu bir yalan dedi onu. Pomidor yumurtanı sevirəm. Görürsən, axtarıb, bütün Google-da məlumatları axtarıb çıxardım. Sonra nədir, yadımda qalmadı. Sonra atanız hərbiçi olub. Bəli, hərbiçi olub. Əmir verməyi xoşlayırsınız elə? Necə? Əmir. Əmir verməyi. Aha. Əmir verməyi sevmirəm, amma idarəçiliyi sevirəm. Bilmirəm, bu yəqin ki, mənim bürcümdən irəli gəlir. Oğlaq bürcüyəm. Hə. Bir də İsrail Məmmədovun fanatısan. Onu da səhv dedi. O da səhv dedi. Bəli. Tanıyırsınız ümumiyyətlə o müğənnini? Yox. Tanımırsınız. Amma pariki düz deyə bax. Deyirsiniz ki, o vaxt parikdə. Bəli, mən istifadə eləmişəm çəkilişlərimdə, yəni kliplərimdə. Çünki bilirsiniz ki, hər dəfə bir saç rəngi. Məsəl üçün, axırıncı klipdə həm belə saç rəngi idi, həm qara idi başqa rəngdə. O, əlbəttə ki, orada parik lazım idi. Çünki mən hər dəfə saçımı rəngləyə bilmərəm. Amma qaldı ki, indi mənim öz saçımdır. Qaynaqsız artıq 2 ildir ki, mən ümumiyyətlə saçlarımı qaynaq belə etmirəm.
Hələ bir az sonra nələr olacaq dostlar? Bütün bunların hamısını qısaradan sonra görmüş olacaqsınız. Ceyhundan gözəl ifalar təqdim olunacaq, Azad Şabanovdan gözəl nəğmələr təqdim olunacaq. Bütün bunların hamısı qısa reklam arasından sonra. Dəyərli qonaqlarımız, bugünün qonaqları yəqin xoş təsir bağışladı sizlərə və çox sağ olsunlar, Azad gəldi bugün, Sevda xanım gəldi, Ceyhun gəldi. Hər yerə gedən müğənnilər deyilər, amma çox sağ olun, gəlmişsiniz. Amma tez-tez tamaşıçılarla da bir görüşmək lazımdır efirlərdə. İldə bir dəfə gəlirik də səni verişinə. O da bəs eləyir. Təşəkkürümüzü bildirək mən bu arada sponsorlara. Ceyhundan növbəti bir ifadə yenə eşidək. Gəlsin. Nə oxuyacaqsan Ceyhun? Nə istəyirsiniz? Məsafələr, çox güman ki. Sevda xanım dedi. Bu gün maaş günü. Maaş günü. Bir də ki, arıqlama. Siz artıq arıqlamışsınız, sizə o mahnı artıq oxumaq olmaz. Bundan artıq lazımdır. Gəlsin, söz gedən mahnıya yer verək, dostlar. Ceyhun, maşallah, nə oxumusan, qardaş? Hamısı populyar olub, sevilib. Bir dənə bir mahnınız yoxdur ki, deyək ki, o elə də. Mən buna, bu sözlərə həmişə demişəm, həmişə açıqam bu kimi xoş sözlərə. Bunun üçün, valla, biz, heç düzəməli, mənim solini klipim yoxdur, demişəm, indiyənə kimdə bu belə stildə davam edir. Mənim bu yaxın, yəni son, həmişə duet ortağımdan olub klip. O da bax, son klipimiz bizim Azadla olub. Mənim Dəniz mahnımı oxumuşuq bir yerdə və mən düşünürəm, gözəl də alınıb. Biraz tempdə, maraqlı olar. Bəli, tempdədir və inşallah ki, bugünləri o mahnını oxuyarıq. İnşallah. Azad, mahnı yazanda ilk dəfə, studiyadan çıxan ki, mahnı kimə qulaq asdırırsınız? İlk olaraq, hal-hazırda, həmişə əslində el olub. Birinci çox yaxın dostum var, Elruz. Birinci ona qulaq asdırırdı. Elruz bizi izləyirsə, salamlayırıq onu. Yəni o deyir ki, yaxşı, tutacaq, tutmayacaq, yoxsa necə? Yox, sadəcə olaraq, bütün işlərimdə demək olar ki, Elruzla məsləhətləşirəm. Əslində, birinci, ən yaxın dostumdur, Elruz, onunla məsləhətləşirəm. Sonra təbii ki, evdəkilər, ailəm. Sevda xanım, siz? Fikir vermişəm ki, uşaqlara da. Aysa, mən ona görə dedim. Uşaqlara biraz da. Uşaqlara oynayanda dirsə nəsə var. Burada nəsə olacaq. Mən həmişə özüm qərar vermişəm. İndi də son qərarı özüm verirəm. Amma indi göstərirəm doktora. Həyat yoldaşınızı. Bəli, ona məsləhət edirəm. Amma yenə də sonda qərarı yenə özüm verirəm. Bəzən olur ki, o deyir ki, bunu oxusan daha yaxşı olar. Elə də olur. Onun qərarı da olur yəni. Amma çox vaxt özüm. İndi bizdə bir rubrika var, atası sifət rubrikasıdır. Bartu sual verəcək sizə, 10 sual atası sifətdir. Gəlin, keçin edək o rubrikaya. Görək, Sevda xanım o suallara necə cavab verəcək? Keçin edək. Sevda xanım, sizə 10 sualım var. Sevda xanım, nə vaxtsa bu qədər məşhur olmağınıza inanırdınız? Bu qədər məşhur olacağıma inanmırdım, amma o hiss var idi ki, mən məşhur olacam. İndi məşhursuz da, məşhur adam. Sevda xanım, gözəlliyiniz başınıza bəla olub. Mənim? Bəli, sizin. Deməzdim, yox. Yox? Yox. Sevda xanım, deyirlər ki, çox gəzən çox bilər. İndi siz çox bilənsiniz. Mən çalışıram daha çox gəzim ki, daha çox bilim. Yəni, hələ də özümü çox bilmiş hesab eləmirəm. Sonuncu dəfə hansı ölkədə olmuşdur? Sonuncu dəfə, qoy yadıma salım. Sonuncu dəfə biz Şotlandiyada olduq və Londonda olduq, Birləşmiş Krallıqda. Gözəl bir yer. Səyahətlərinizdən başınıza gələn ən maraqlı hadisə hansı olub və hansı ölkədə? Hadisələr o qədər çox olub ki, indi yadıma salmaq istəyirəm. Maraqlı hadisə. Maraqlı hadisə. O biri suala cavab verim, bunu fikirləşim. Çünki o qədərdir ki, birini gərək... Dava olub. Dava olmayıb. Dava olmayıb. Elə olub ki, verdiyiniz sözü tutmamışsınız. Verdiyim sözü mən həmişə çalışıram tutum.
söz vermişəmsə, amma olub. Olub, olub. Sevda xanım kimləri zəif insanlar hesab edir? Zəif insanlar hesab edir. Məqsədi olmayanlar, nə istədiyini bilməyənlər, ümumiyyətlə, nə isə istəyib, ona doğru hədəf qoyub çatmaq istəməyən insanlar, bunları zəif insanlar hesab edirəm. Yəni, bir şeyi istəyir, amma onun üçün əziyyət çəkmək istəmir. Belə insanlar məncə zəif insanlar. Günahı da başqasında. Günahı da başqasında. Sevdə xanım bu yerə gəlməsində kimə borçludur? İlk növbədə Allahıma borçluyam. Sonra ailəmə borçluyam ki, onlar mənə həmişə dəstəkləyiblər evdən, inanıblar. Sonra da müsabiqəyə, yəni mənim üçün Yeni Ulduz müsabiqəsi böyük bir trampilin oldu. Profesional səhniyə gəlməyimdə, profesional bəstəkarlarla, musiqiçilərlə işləməyimdə, kamera, televiziya və sonra da əlbəttə ki, yaxşı insanlar və özüm, ən əsası özüm. Ki, yəni müsabiqədən sonra özümü itirmədim. Yəni, ulduz olaraq parlaya bildim. Bu da mənim böyük əziyyətim və qarşıma çıxan yaxşı insanların sayəsində oldu. Nə vaxtsa fərqli janrlara müraciət etməyi düşünürsünüz? Mən həmişə yeniliyə açığam. Yetər ki, orada mən özümü görüm. Əlbəttə, niyə də yox? Sizə belə bir ideya verim. Getdiyiniz ölkənin yerli dilində bir mahnı ifadə edib, orada klip çəkərsiniz və sizcə tutar? Tutmağını bilmirəm, amma etmək olar. Hər yerdə də bir klipim var. Məsələn, çox olub, Misirdə olub, Maldivdə olub, Balidə olub. Gəzmədiyiniz ölkə qalıb? Qalıb, qalıb, çoxdur. Hələ çoxdur. İnşallah, tək ki, bu hər kəsə qismət olsun, kim ki səyahəti sevir. Mən həmişə çox arzulamışam səyahəti və əlbəttə ki, mənim də ümumiyyətlə dünyanı gəzmək istəyərəm, belə bir imkanım olsa. Bəs ən sevdiyiniz ölkə hansıdır? Ümumiyyətlə Asiyanı sevdim. Yəni ki, Avropadan çox da Asiya mənə daha çox doğma oldu, xoşuma gəldi. Şırlankanı çox sevdim, İndoneziyanı çox sevdim, Taylandı çox sevdim. Singapur xoşuma gəldi. Yəni, belə. Suallar bitdi. Məsələm. Hindistanda olmaq istəyərdinizmi, Sevda xanım? Yox. Niyə? Bax, kimdən soruşdum? Dünya sürətli müqayənin Zeynəb xanlar ovadan soruşdum. Deyir, mən oranı getməyəm. Yox, mən əslində, Zakir mənə deyir ki, Sevda, oranı görmək çox lazımdır. Yəni, sən oranı görsən, çox sevəcəksən də. O, özü 4 dəfə Hindistanda olub. Mən deyirəm ki, ən axırıncı o səyahət yerini saxlayam. Hindistan, indi gözəl bir maraqlı klip var, onun eksklusiv olaraq bizə təqdim edəcək. Bu da mənim Sevənlərin Ulduzları adlı mahnımdır. Musiqi söz Ceyhun Qalaya aiddir. Yeni aranjman etdirdim, Cəmal Qurbanov etdi. 12 il bundan öncə ifa etmişim. Hal-hazırda yeni aranjmanda köhnələri təzəliyirəm, bəli. Buna video rolik də etdim, yeni fotosesiyada etdim. Yəni, 2 gündür çıxıb mahnı. Xeyr, uğurlu olun. Çox sağ olun. Kəsin ifa, Sevda xanımdan gözəl bir ifa. Həm də klipinə tamaşa edəcək bir yerdə, dostlar. Arvəyə baxırsınız, həmin Zaura. Təşəkkürlər, Sevda. Yahya Yava yeni klipini təqdim etdi. Sevda xanım, bu klip neçə gün ərzində çəkilib? İndiki kliplər bir gün ərzində çəkilir. Səhərdən açamacaq. Niyə soruşdum? Orada bəzi kadrlarda saç tərziniz başqa. Bax, görürsünüz, deyirsiniz parikdən. Bu pariki mən klipdə, fotosesiyada istifadə edirəm. Məncə, dünya ulduzları... Doğran bir gündə çəkmişsiniz? Bəli, bir gündə. İki də rəng eləyə bilməzdim deyə saçımı, ona görə də təşəkkür edirəm. Amma maraqlıdır. Bəli, bir günə çəkildi, Toğrul Rızaev çəkdi. Orada musiqiçi dostlara da təşəkkür edirəm, Eşkin, digərləri. Yəni, böyük bir komanda işlədi məndən. Elnara xanım stilim üzərində işlədi, Elnur Həsanov vizajım üzərində. Yəni, çox insanlar işlədi. Gözəl, zövqlü bir klip təqdim etdiniz. Mahnı da gözəldir. Azad bəy, bir sual verəcəm sizə. Ümumiyyətlə, sosial şəbəkədə fəalsınız, yoxsa necə? Çox da fəal yox. Orta. Orta. Bəzən elə görüntüləri müğənilər var ki, indinin özündə, o TikTokda adam bezir də belə-belə nə qədər eləyəsə, amma yenə gəlib sıxır qarşıba. TikTokda ümumiyyətlə heç nə paylaşmıram. Heç nə paylaşmırsınız? TikToku yüklədim, girdim, mənim platformum deyil. Yəni ki, orada paylaşsam da çatdırmıram sözünüzü bir. Və sizin platforma haradır? Başqa bir adam əslində bunda məşğul olmalıdır. Sosial şəbəkəm məndə digər, yəni ki, aktiv olmalıdır, amma mən özüm çatdırmıram. Hərdən deyirsinizmə, Allah talabların ruhusunu versin, məndən amma uzaq olsun.
görüntüdə, hansı bir müğənninin klipinə baxırsınız və yaxud da hansı bir mahnıya qularsınız? Mənim... Yox, ümumiyyətlə işləmirəm. Heç fikir vermirsiniz. Seyid xanım, siz necə? Ümumiyyətlə fikir verirsiniz mi? Hansı bir, sizin zövqünüzə olmayan bir görüntünü görürsünüz? Zövqümə uyğun olmayan heç nəyə baxmaq istəmirəm. İstəmirsiniz? Yox, baxmıram da. Çünki vaxtımı itirmək istəmirəm. İndiki zamanda niyə zövqsüzlük daha çox alıb? Bilmirəm. Bəlkə Ceyhun nəsə bu suala cavab verə? Bilirsiniz, zövq elə bir məfhumdur ki, hər an bir cür görüb götürməyi var da. Bu çoxsu cəmiyyətdən söz yox ki, yəni... belə deyək də, oturub durduğu insanlardan, oxuduğu kitablar və yaxud baxdığı, yəni ki, əhatədən çox şey asılıdır. Yəni, nə görüb götürür də, zövq də onunla formalaşır, mən belə düşünürəm. Təhsilə də bağlı bir möfhümdür, 100%. Artmağın da ki, bilirsiniz necə, mən ümumiyyətlə tutan mahnı var, yəni ki, ay, mən dəfələrlə... Bəzi məni tanımayan insanlar da, olur ki, haradasın, məclisdə olursan, yiyib içmək deyək də, çıxırsınız çölə, başlayırlar danışmağa, belə də səmimi başlayırsan. Bir ortamda. İnsan ortamda. Deyir, biz filan kəs, filan mahnı gördün necə tutdu. Mən onu ona başa sala bilmirəm ki, biz, mən başqayam, mənim dünya görüşüm ümumiyyətlə, mən başqa cür baxıram bu həyata. Yəni, bunlar hamısı müxtəlifdir, təbii ki. Kimsə tutursa, bilirsiniz, bax, bu masa var, bu masanı kimsə icad eləyəndə bunun alıcısı var. Bax, onun da alıcısı sizsiniz, başa düşdünüz. Mənim ola bilər ki, mənim xoşuma gəlməsin. Amma kiminsə bu xoşuna gəlir və mən ona görə, mən heç kimə o sözü deyə bilmərəm ki, ay, sən yaxşı deyilsən və yaxud sən pissən falan, sən yaxşısan. Və bunlar hamısı fərqli-fərqli. Onun dünya görüşü budur. Mən hər kəsə bu həyatda uğurlar arzu eləmək istəyirəm ki, şansları siz bayaqlarım çox gözəl sözdürüz. Şansları daha da bol olsun. Allah ruzu bərəkət. Daha çox eləsin. Biz nə heç kimi iş olmasın. Hər kəsin başa özünə qarışsın. Bəs, salam. Tamam. Dostlar, qısa aramız var. Yenə də reklamlara keçid edirik. Sonra Azad Şabanovdan gözəl bir ifa ilə qayıdış olacaq. Reklamlar. Bravo, super. Çox sağ olun. Bu nə vaxtın? Bu bir ilin proyektidir. Bir ilin. Bayaq Ceyhuna dedik ki, ən sevdiyim ifalardan biri. Ən sevdiyim, real, yəni ki, mahnılardan, yəni Azadın ifasında çox bəyənirəm bu mahnını. Bundan öncəki Miro-ydu, bu da ki, Naton. Belə incəliyi var, çox gözəl, belə adama təəssürat bağışlayır. Zatən musiqi elə bir şeydir ki, elə bir möfhümdür ki, o... Ruhi qıdadır. Mənim ruhuma çox yaxın bir musiqidir. Orada boğazlar da. Mən sənə təşəkkür edirəm. Amma ruhi qıdadan da əlavə mən hesab edirəm elə. Əslində, mən həyatım boyu belədir. Yəni musiqili prodüsor olmalıdır. O da ki, İsmail Əsədidir. Bəl! İyisi! Böyük-böyük salamlar. Dostumuz, gözəl bəstəkarımız İsmail Əsədiv. Yəni ki, bir çox, axır zamanlar bir çox işlərdə elə musiqili prodüsordur. Demək olar ki, müğənnilərin əksəriyyətində. Bəli, mənim 24-7 və bir çox mahnılarımda mənim məhz İsmail Əsədovun böyük əziyyəti var. Mən artıq özüm barədə demirəm, bütün mahnılarımda əziyyəti var yəni. Elə mənim də. Bəziləri klipdə öz həyat yoldaşından çəkdirirlər klip elə bir. Siz ona necə baxırsınız? Mahnəyə görə deyirsə? Kimsə çəkdirir, əcəb eləyir. Onun iş öz şəxsi işidir, öz həyat yoldaşıdır. Mən nə hesab eləyə bilərəm ki? Mən özümə görə cavab eləyəm. Azad müəllim də mən kimi krasovka ilə çıxır efirlərə. Sən də mənə deyirsən krasovka ilə çıxmaq olur. Başa şəhərində Azad bəy gəlibsə, onda varsa səndə də olsun. Çox maraqlı. Çox da qəşəngdir. Çox da qəşəngdir. Tərzi xoşuma gəldi Azadın. Çox da qəşəngdir. Mənə deyir ki, klasik geyinmək lazım. Gəl otur yaxşı. Amma yaraşır, idman üslubu çox yaraşır. Fərdindən başlamışsan, belə falan kəsdə, belə falan kəsdə. Sabah gələ, Azad bəkə bir 100 minlik maşın sürəcək, deyəcəksən ki, Azad falan... 100 minlik maşın sürər, bir dənə maşın sən mənə alarsın. İnşallah, inşallah, Allah yetirsin, Allah yetirsin. Sizin bir dənə duyetiniz var da Azadla? Bəli. Sevda xanımla bəs?
Sevda xanımdan yoxdur. Yox. Sizin Röya ilə duyetiniz var. Bəli, sonra Azadla var. Nərmin Kərimbəyi var, Atəş mənimiz. O vaxtı Xosen olub. İnteligent. O vaxtı, hə, o vaxtı, o vaxtlarda rap, yəni ki. Bəs Azad bəy sizin kimlərlə duyet olub xanımlarla? Cavid Məmmədovla, bir də ki Ceyhun Zeynalovla. Xanımlarla olmayıb. Yox. Olmuyor. İstəmirsiniz ümumiyyətlə xanımlar? Yox, bu yaxınlarda olacaq inşallah. Kim populyardır, tamamdır? Mənə öncədən danışmaq düşmür. İnşallah, hə, populyar müğənnidir. İnşallah duet hazır olsun. Üçlükdə bir tandem olaraq, bir dostluğunuz, birbirinizə bu efirdə belə mehribansız, yoxsa efirdən kənar da bir dostluq var? Sevda xanım. Münasibətimiz çox yaxşıdır. Ceyhun mənim Tıq-tıq xanım ifa etdiyi mahnının aranjmanını edib. Yəni, bugünə qədər də uşaqların sevimli mahnısıdır. Axırıncı dəfə Azad nə vaxt görmüşsünüz? Azadı axırıncı dəfə biz tədbirdə gördük. Amma belə yəni, bir yerdə ortamda oturmaq, belə səmimi bir... İndi tədbirdən tədbirə görüşürüz. Azad ən yaxın dostunuz kimdir müğənlərdən? Ceyhun Zeynalov, Dilarə Kazımova. Dilarə də gözəl xanımdır. Hə, kimisən, birdən o da səmimi xanımdır. Röya da dostumuz, Haygün xanım da dostumuz. Amma belə... Gündə, yəni ki, görüşdüyüb, bir çox insanəçilərinə dostluğum əladır, mənim heç kəsində əram pis deyil. Amma o ki, qaldı bərk dostluğa, təbii ki, Ceyhundur, bir də ki, Dilarə. Dilarə Kazımov. Dilarə, kimisən, Cavid Məmmədov, üzr istəyirəm, Cavid Məmmədov, elə duet ortağım. Odur, kim olar o, Allah. Gəlin, o dostluğun şərəfinə bir duet istəyək sizdən. Dostsuz. Olsun. İndi olsun. Aha, elə indi. Olsun. Niyə də olmasın? Mahnı adı nədir, Ceyhun? Dəniz mənim, dəniz mahnım. Yəni, mən oxuduğum dəniz mahnını biz bir yerdə azad edəm. Azad istədi bir yerdə, yoxsa siz dediniz, gəl bir yerdə bu dəniz mahnını. Gəlin, mən danışım da, əhval. Əslində, mən bu mahnını özüm üçün aranjmanla elətdirmişdim. Şovda və digər proqramlarda çıxış etmək üçün başqa bir aranjmanda. O qədər yaxşı alındı ki, cinlə oturmuşduq təsadüfən restoranda. Cin bir dənə buna qulağı istinlə. Gəl, bəkəm özümə evz eləyək, əla alınıb. Cin deyir, əla. Biz bunu oxuduq və ilk dəfə Azadın konsertində bunu təqdim edirik. Klipdə də ki, qarğadalı satırıq. Qarğadalı. Klipi də var indi, yoxsa? Klipi də var. Klipi də internetdə var. Verə biləcəyik klipini də. Gəlin mahnıya qulaq asaq. Əsas köklənək mahnıya. Cin və Azad Şabanov. Təşəkkürlər. Super idi. Mən bilmirdim, siz bunu bu cürə gözəl oxumusunuz. Səs, avazınız da belə super alınır. Təşəkkür edirəm. Ümumiyyətlə, harasa bir tədbirlərə düşəndə... Bir yerdə oxuyursunuz, ha? Azadla bəsinə. Birini oxu Azad, Ceyhunun repertuarından. Ümumiyyətlə, bu mahnını çox sevirdim. Ha, mahnını sevdiyiniz görə. Neçənci il mahnısıdır bu cür? Bu da elə... Sevilən ifalarından biridir. Bu kimin? Kimin o, əslində, birinci ifam... Elə pambıq kimidən sonra oldu bu, yoxsa yox? Birinci, bu artıq dördüncü... dəfə mixdir bu. Deməli, birinci dəfə Ülviyyə xanım var idi. O vaxtı Yeni Ulduzda oxumuşdu. İkinci yerdə Ulay ilə oxumuşdu. Sonra Röya ilə oxudum. 2008-ci ildə. Sonra 2010-da bunu tək oxudum. Və dördüncü dəfə Atalar dörddən. 2024-də Azad ilə oxudur. Elə şey deyil. Amma boğazları da Azad sizi kim elədə? Azad ilə ümumiyyətlə biz, yəni ki, görüşəndə, mən bilirəm ki, Azadın mənim ifamda... Yox, mənim ifamda... Mənim ifamda sevdiyi mahnıdır. Və mənim üçün çox xoş oldu. Biz bir yerdə oxuduq və başqa bir havada. Biraz tempi bunun çoxdur. Klipi görsəz, başa düşəcəksiniz. Heyf, klipi verə bilmədik. Ceyhun bəy, siz deyəsən mahnıları regi janrında oxuyursunuz. Deyəsən, hə? Elə o janrı doğru. Sən haradan bilirsən regi? Bayaq bir söz dedin Sevda xanıma. Sevda xanım tutulu qaldır, o nə deməkdir? Deyirəm ki, nəsə bir söz... Deməyək? Niyə deməyək? Uşağı utandırma. İnciyə? Mənə dedi, ona heç nə demədim, mənə gəldi söz. İndi sənə dedim, bir də... Da yaxşı. Görsən, artıq peşəkar aparıcıdır. Demə olmaz, falan şey olar. Sən sualı bitirdin, abim. Həbsi, okey. Sevda xanımdan bir gözəl yenə də ifa istəyib. Mən istəyirəm ki, ümumiyyətlə, sonuncu saatı, sonuncu blokumuzu daha doğrusu, gözəl musiqilərə həsr edək. Azad bəydən, Ceyhundan da yenə ifalar. Amma Sevda xanım, bir mahnı istəyərdim sizlərə. Böyük məmuniyyətlə, Zaur, mən təşəkkür etmək istəyirəm ki, belə gözəl... Bizim üçün də xoş. Sənət dostlarımla mən qonaq çağırdım verilişə. Adamın tanıdığı həmkarları olanda adam səmimi olur, veriliş maraqlı olur. Ona görə çox sağ ol ki, bəli, çox sağ ol ki, bu təşəbbüsü etdin. İndi oxuyacağım mahnı Fərid Kərimliyə aiddir söz, musiqisi və aranjmanı. Səni verənə şükür.
Səni verənə şükür. Təşəkkürlər. Səni verənə şükür. Gəl Azad, gəl. Bartu elə Azada ver o sualı. Mənim qulağıma pıçıldadı, indi Azada ver onu. Aha. Bu, səni mənə verən şükür. Yox, səni verənə şükür. Səni verənə şükür. Mən bu mahnını aha övladlarıma həsr eləmişəm və bütün gözəl balalara həsr eləmişəm. Səni verənə şükür, nə demək istəyirsən? Mən rus sektorunu bitirmişəm. O, indi o cümləni mənə rus dilində tərcümə edə bilərsiniz, nə deməkdir o? Tərcümə edin, rus dilində bitirəsiniz. Valla Allah huzu cibə. Başa çıxdı, nə dedi? Bir de deyin ama işte. Valla Allah huzu cibə. Bogu da. Başa düşdü. Başa düşdü. Nereden başa düşmürdün? İşte dal sibe mi? Yoksa yoklardın ki bunlar rus dilinde bilir yoksa yok? Yok bilirler. Səhnənin arxasında eşitmişdim bayaq. Sən başıma bəla olacaqsan, otur. Az danış, az danış. Nə qədər vaxtımız qaldı dostlar? Aha, yenə Ceyhundan ifa istəyəcək. Vaxtımız azalır, sonra Azad. Yox, Azad. Azad, onu da sən oxu, qardaş. Mənə. Görək Ceyhuna vaxt qalacaq, sonra vaxt qalmayacaq sənə. Yox. Onda da. Onda gözəl bir ifa Azad Şabanovdan eşidək. Təşəkkürlər, möhtəşəm bir ifa Azərbaycan adında təbii mahnı təqdim olundu Azərbaycan adıyla və Azadın o ifası möhtəşəm oldu. Bir solluq olaraq təbii ki təqdim olundu. Gəlişinə görə minnətdaram dostlar, çox sağ olun. Təşəkkürlər. Bugün təbii ki, mən də sponsorlara yenə təşəkkür edim. Helios Klinikasına təşəkkürlər, Abşeron Ticarət Mərkəzinə təşəkkürlər, Qumru Hüseynzadəyə və bizim dəyərli həkimimizə, VIP Ekosonsulluq Mərkəzinə Elnura Mustafayevaya. Yavaş-yavaş efirimizi yekunlaşdırırıq və bugün çalışdıq ki, zövq oxşayan bir efir təqdim edək. Hə, Bartı? Atabax, həmişə belə müğənniləri çağırıq. Xoşuma gəldi müğənnilər. Hansı nifalar xoşuma gəldi? Hamısı çox gözəl oxuyur. Uşağın sövbünə bax da. Nə istəyir? Sabaha qədər deyirəm, sabah yenə də saat 19-da ARB televiziyasında sizi gözləyirik. Görüşmək ümidilə. Onları da göstərin də bir dənə. O tərəfə də verin bir dənə. Bir dənə əl eləyə, ay sağ ol. Hamını verin də üç nəfərdə, ay sağ ol. Görüşmək ümidilə.